Türkiyənin böyük network marketing şirkəti HomeLife artıq 2 ildən çoxdur Azərbaycanda qazandırmağa və böyüməyə davam edir. Şirkət əməkdaşlarını bir araya toplayaraq özəl gününü qeyd edib. 2 ildir evdar xanımların əsas qazanc yerinə çevrilən HomeLife 2 yaşını qeyd edib. Şirkətin əsas məqsədi insanlara əlavə qazanc yeri təmin etməkdir. Sadəcə, market vərdişlərini dəyişərək hər kəs bu möhtəşəm fürsətlərdən yararlana bilər. Günü-gündən böyüyən ailə sizə yeniliklərlə gəlir. HomeLife Azərbaycanın ən böyük qazandıran şirkətidir və dünyaya açılmağa davam edirik. Gürcistanda da şirkətimizin filialı açıldı. 1400-dən fazla kişi var burada və Türkiyədən dünyaya açılan harika bir kozmetik markasıyız. Doğru şəbəkə biznesini burada kullanıyor olmaktan, burada olmaktan gurur duyuyoruz. Azərbaycan yollarında HomeLife şirkətindən qazanan liderlərin avtomobillərini görürük. Növbəti qazananlardan olasınız deyə elə indi HomeLife ailəsinə qoşula bilərsiniz. Tədbirin sonunda isə daha bir neçə xanım avtomobil sahibi oldu.